Rəvayət edilir ki, İmam Əhməd rahimehullahdan soruşdular. Bir adam hədisin ali dərəcədə olan isnadını əldə etmək üçün səfərə çıxmır və onun aşağı dərəcədə olan isnadı ilə kifayətlənir. Yəni, hədisi böyük alimlərdən yox, onlardan eşitmiş kimsələrdən öyrənmək ilə kifayətlənir. İmam Əhməd rahimehullah dedi, elmi bu tərzdə öyrənmək olmaz. Bu tərzdə öyrənilən elm puç olar. Elmi böyük alimlərdən öyrənmək gərəkdir. İndi gəlin bir düşünək. Əgər böyük alimlərdən elm götürməyən adam məhv olursa, onda görəsən, alimlərə istehza edən və onları söyən adamların axırı necə olur?